Azərbaycan şəxsiyyətinə salam. Qarabağ savaşından sonra bütün ərazilər, Qarabağ bizimdir. Və bir balaca yaşlı insanların yadına düşə bilər ki, məhz Qarabağ ərazisində aqrar nöqteyi nəzərindən hansı işə əl qoysaydın, xeyrin var idi. Bu istər heyvandarlıq olsun, istər əkinçilik olsun, fərq eləməz. Və bütün bunların hamısı bizə bir daha imkan və şərait yaradır ki, biz tezliklə Qarabağda kənd təsərrüfatı sektorunu çox böyük sürətlə inkişaf elətdirək. İmkanlarımız var, torpaqlarımız istədiyimiz qədər, maddi nöqteyi nəzərdən problem yoxdur. Və belə çıxır ki, yaxın vaxt ərzində Qarabağda kənd təsərrüfatı sektoru sürətlə inkişaf edəcək. Məhz bu məsələlərlə bağlı Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrət Sadıq real intervyudadır və Firdovsi müəllimlə bu istiqamətdə danışa bilər. Firdovsi müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Həqiqətən, mən etiraf edeyim ki, özüm də kənd təsərrüfatı sektorunu bir vurğunuyam və bilirəm ki, azad olunmuş ərazilərimiz bizə çox böyük perspektivləri açır. Bu istiqamətdə işğaldan əvvəl də bir xeyli işlər gedib, işləyiblər də. Mənim hətta yadımda ki, birinci Qarabağ müharibəsi dövründə həmin ərazidə çox böyük üzüm sahələri var idi. Arada bir oradan üzüm də yeyirdi o müharibə arasında, pauzalarda. Yəni, bütün, eyni zamanda bilirəm ki, orada söhbət tək üzümçülükdən yetmir. Heyvandarlıq, maldarlıq, əkinçilik, bütün bunların hamısı var idi. İnşallah, torpaqlarımız işğaldan azad olundu və bundan sonra bizim addımlarımız. Təşəkkür edirəm, müəllim. Mən ilk növbədə tamaşaçılarımızı, fermerlərimizi qarşıdan gələn bayramla təbrik edirəm. Xüsusilə arzulayıram ki, biz bu zəfərlə yekunlaşdığımız ilin, ümid edirəm ki, yeni başlanğıc ilində davamı ilə yeni zəfərlərin əlamətləri olacaq. Həqiqətən çox gözəl bir giriş verdiniz. Qarabağ torpağının tarixən başı bəlalı olmasının bir səbəbi də bu olub ki, doğrudan da o torpaqda məhsul 1-5 olub həmişə. Nisbi olaraq o zamanında bilirsiniz ki, zamanlar bu qədim köhnə dövrlərdə heç texnologiyalar, kənd təsərrüfatı texnologiyaları olmayanda belə, yəni o dövr üçün olan çox məhsullar torpaq olub. Yəni əslində onun cəlbediciliyi də zamanında həm də ona görə olub. O baxımdan sizin o sözünüzün davamı kimi bildirim. Və bizim demək olar ki, biz müstəqilliyimizi əldə etdiyimiz dövrdə, artıq öz təsərrüfatımızın, öz iqtisadiyyatımızın sahibi olmağa başladığımız dövrdə o torpaqları itirdik. Amma ona qədər o torpaqlarda bir ənənəmiz vardı həqiqətən də ki, heyvandarlıqda, üzümçülükdə, digər əkin sahələrində bir ənənəmiz var idi. İndi ona görə də biz o torpaqlar bundan sonra, indi deyirik ki, azad olunub, bundan sonra ora gözləntimiz nədir? Təbii ki, burada iki məqam var. Bir məqam budur ki, elə dediyimiz ki, bunların bir tarix ənənəsi olan ərazilərdir, tarix təsərrüfat ənənələri var. Amma digər tərəfdən isə 30 il ərzində artıq kənd təsərrüfatının strukturu dəyişib ölkə üzrə, kənd təsərrüfatının texnologiyaları dəyişib, müəyyən mənədə prioritetlər, yeni prioritetlər formalaşıb ki, həm də ikinci də bu kontekstdən orada o ərazilərdə bizim gözləntilərimiz var. Ənənəvi olaraq bu region, istər əvvəllər Dağlıq Qarabağ dediyimiz o region olsun, istər də ətraf rayonlarda olsun, heyvandarlıq ağırlıqlı kənd təsərrüfatıdır əsas etibarilə. Heyvandarlıq ağırlıqlı olduğuna görə də burada həm bu səbəbdən, həm də yenə torpaqların verimliyi səbəbindən burada taxılçılıq sahələri də güclü olub. Və bir də ümumilikdə keçmiş sovetlər dövründə bilirsiniz ki, ölkədə üzümçülük, şərabçılıq kompleksinin böyük nəhəng inkişaf səviyyəsinə çatmışdı. Hətta o vaxt Respublikanın gəliri səviyyəsini formalaşdırmaq səviyyəsində idi, nəyin kənd təsərrüfatının şərabçılığı. Ona görə də o regionlarda Ağdərə, Cəbrayıl, Zəngilan rayonlarında, Füzuli, Ağdam rayonlarında şərabçılıq, üzümçülük ənənəsi böyük idi. İndi bu yeni bərpada bizim gözləntilərimiz nədir ki, yəni həm bu istənilən halda kənd təsərrüfatı təbiətə, iqlimə, torpağa bağlı bir sahədir. Bu bərpanın hansı konturları görsənir ilkin olaraq? İlk növbədə Kəlbəcər, Laçın rayonları yenə də yaylaqlara görə heyvandarlıqla bağlı, heyvandarlığın inkişaf elədiyi bir mərkəz olacaq, Qubadlı rayonu daxil olmaqla. Amma mən sizə deyim ki, Dağlıq rayon olsalar da yenə də Ağdam, Füzuli rayonlarında ki, heyvandarlıq yenə də o dağlıq Kəlbəcər Laçın heyvandarlığından az olmayacaq miqyası. Çünki orada dediyimiz kimi yem bazasının olması və s. baxımından o rayonların da potensialı, yəni ağırlıqlı heyvandarlıqdır. Bundan sonra
Bilirsiniz ki bu heyvandarlıqla bağlı arıcılıq oranın hər bir regionunda təbiət özü arıcılıq üçün orada baza yaradır. Elədir. Orada insanların fərdi məşğulluğu üçün bu çox yaxşı bir mənbədi vasitə olacaq. Baramaçılığın ənənəsi var. Biz o regionda hətta Xan kəndində ikinci bir Şəkipə kombinat kimi bir kombinat var idi. Yəni o baramaçılığın orada bərpa perspektivi görsənir. Deməli Ağdam Füzuli həm də orada pambıqçılıq üçün bizim orada, çünki indi də onların işğaldan azad olunmuş ərazilərində Ağdam Füzulinin pambıq ənənələri var. Var. O biraz genişlənəcək. Ağdam Füzulinin tərəvəzçiliyi üzrə xüsusilə də o soğan və s. nəzərində ölkə çapında belə təsirləyəcək qədər o tərəvəzçilik perspektivi var. Üzümçülük dediyimiz kimi yenidən bərpası olunacaq. Zəngilan, Cəbrayıl, Ağdərə rayonlarında, Qubadlı rayonunda və bir də yeni dediyim artıq yeni struktur dəyişikliklərindən gələn yeni bir trend də gözləyir yurda. O da nədir? O region üçün heç vaxt spesifik olmayan yeni meyvə bağları ənənəsi formalaşacaq. Məsələn, deyək ki, ümumiyyətlə son 30 ilin, yəni müstəqillik dövrünün təsərrüfatının fəaliyyətinin təhlili göstərdi ki, Azərbaycanın bir ölkə olaraq kənd təsərrüfatında ən böyük üstünlüyü, dünya bazarına çıxa biləcəyi, çoxlu ən yaxşı gəlir əldə edə biləcəyi prioritet kənd təsərrüfatı sektorları var. Bu meyvəçilikdir. Onların emalı məhsullarıdır. O cümlədən üzüm və onun emalı məhsulları, tərəvəz məhsulları və onların emalı məhsulları və bir də texniki bitkilər. Yəni ölkə olaraq biz kənd təsərrüfatının daha çox varlı eləmək istəyiriksə, daha çox gəlir əldə eləmək istəyiriksə, bu prioritetlər bazar da bunu görür. Yəni biz bunu şuar kimi bəyan eləsək, eləməsək də, prioritet kimi bəyan eləyib eləməsək də siyasətimizdə, sonda biznes sektor sahibkarlıq bu prioritetləri görür. Bu nöqtəyi nəzərdən də keçmiş sovetlər dönəmində o rayonlarda meyvəçiliyin çox da böyük ənənəsi olmuyor. Amma işğaldan azad olmuş torpaqların bərpasında bu məsələdə biz gözlürük ki, yeni bir trend kimi ortaya çıxacaq. Mən o dövrdə yadımdan qalanların əsasında sizə sualları vermək istəyirəm. Məhz Qarabağın içərilər, hələ həmin dövrləri nəzərdə tutam yenə, Qarabağın içərilərinə doğru daxil olanda məhz meşələrin daha çox meyvə ağaclarından ibarət olduğunu görürdük və məndə həmişə ac qalmaq söhbəti yox idi, aydın məsələdir ki, o meyvəli mümkün idi orada və normal idi və həmin o meşələr, meyvə meşələrinin olması belə məndə belə təəssürat yaradırdı ki, həqiqətən də bu istiqamətdə o dediyiniz kimi istənilən meyvə ağaclarını əksək problem yoxdur. Biz istəyirəm. Dağ ətəyidir, ciddi su varmaya ehtiyacı yoxdur, yəni təbii nəmişliyi ilə hesabına. Mümkündür o. Və hətta bu ikinci müharibə dövründə də orada qoz ağaclarının olması mənim üçün çox böyük bir yenilik oldu əslində. Nar ağacları, xurma ağacları. Biz o ağaclar onlar hamısı var idi orada, yəni, amma oranın kommersiya yönümlülüyünü olmamışdı. Çünki Sovet hökuməti dövründə prioritetləşmək varmışdı. Buraya meyvə əkəcək, buraya tutaq pambıq əkəcək kimi bir şey var idi. Bu rayonlar heyvanlarıq rayonudur, burada taxıl və heyvan yem bazası əkəcək deyə bir şey vardı. Amma siz demişsiniz, yeni reallıqlar görsənir ki, artıq bazar iqtisadiyyatında tamam başqa yeni çağırışlar. Perspektivdə məhz həmin istiqamətlərdə düzdür, mən indi qətiyyən soruşa bilərəm ki, biz nə qədər məhsul, bu artıq Sovet dövrünün suallarıdır ki, hər hektardan nə qədər məhsul almalıyıq, yox. Amma perspektiv nöqtəyi nəzərinə götürəndə, həqiqətən dediyiniz kimi, faktiki biz Qarabağın aqrar sektoruna azadlıq belədiyinə versək ki, harada kim nə istəyir, bərpa olunsa. Belə olan halda bizim müsbət məqamlarımız nədən irəli gəlir? Yəni, konkret olaraq ki, məsələn, icazə verirsən, düz əkir. Amma bu lokal olur. Və belə olan halda bizim gəlirimiz, üstünlük cəhətlərimiz. Onu təsərrüfatın modeli haqqında bir fikir bildirək. Bilirsiniz ki, Azərbaycan dövləti MDB-də torpaq islahatları üzrə bir model nümunəyə malikdir. O zaman Ulu Öndərin siyasi qərarı ilə, onun siyasi iradəsi ilə radikal bir islahat qərarı qəbul olunur. Azərbaycan kəndlisi yüz illərlə həsrətində olduğu torpağın mülkiyyətinə çevrildi. Ən yaxşı 1,7 milyon hektar əkinə yararlı torpaqlar əvəzsiz kənd əhalisinə paylandı. Yəni, Azərbaycanda torpaq mülkiyyətçiliyinin modeli budur. Bu model müəyyənləşdirilib. Bu model və çox böyük ehtimalla da buradakı insanlarımız da məskunlaşdıqca yenə də onların torpaq mülkiyyətçisi olmaq
bu konsepsiya yenə qəbul olmalıdır ki, insanlar oraya getdikcən orada torpaqların çoxu aparılacaq, torpaqların elektron qeydə sistemleri tam formalaşandan sonra, yəni artıq şəxsi mülkiyyətə verilən, bələdiyyənin mülkiyyətinə qalan və dövlət mülkiyyətinə qalan torpaqlar olaraq qruplaşdırılır. Amma konseptual yanaşma, dediyim kimi, Azərbaycanda artıq siyasi qərar verilib, torpaq mülkiyyətçisinə verilir, kənd yerinə yaşayan mülkiyyətçiyə. Bu yanaşma burada da tətbiq olmayacaq. İndi bilirsiniz ki, o sosial ədalətə çox uyğun bir model idi. Hər bir insan öz torpaq payını aldı. Düzdür, onun biz iqtisadi səmərəsində problem var ki, çoxlu sayda kiçik torpaq mülkiyyətçiliyi yarandı. İndi yəqin ki, ümumi çox çağırışlar var ki, İctimaiyyətdə də, mütəxəssislər arasında da biz zaman-zaman ki, çağırış budur ki, orada islahat elə aparılsın ki, torpaqların minimal ölçüsü təmin olunmaqla bu proses geçsin. Təbii ki, artıq bizim dövlətin indiki elə bir resurslara malikdir ki, elə idarə etmə sistemi elə bir səviyyədədir ki, həm də informasiya texnologiyaları artıq elə səviyyədədir ki, o torpaqları çotu ilə bağlı, onun ən yaxşı ölçülü, ən optimal ölçülərdə istifadəyə və idarə etməyə vermək üçün bizim indi kifayətlər resursumuz, potensialımız var. Yəni bu yanaşma bu formada olacaq. Ki, hə, artıq insanların istifadəsindən verilmə mexanizmi yaradılsın. Bu məsələ bu tərəfidir. Bu, onun əsasında bizim o ki, qaldı gəlirlik məsələsində ümumi bu torpaqlar da kənd təsərrüfatımızı bərpa edib ümumi ölkəmizə inteqrasiya eləyəndən sonra azad olmuş torpaqlarımızı təsərrüfat olaraq mən inteqrasiyanı deyirəm. Bizim ərzaq təminatımızda, xüsusilə ət təminatında çox təsirli rol olacaq. Süd istehsalına, süd təminatı bazasına yaxşı qatqısı olacaq və təbii ki, biz deyirik, ora taxılçılıq, orada böyük potensialı var. Orada taxılçılıq da bizim mütaxıl balansımıza əlavə orada resurs qatılacaq. Biz orada tərəvəzlə bağlı mən sizə dedim, xüsusilə, yəni tərəvəzin bir təsirli bir çəkisi olacaq. Məsələn, bizim təqribən yalnız bir üzrə bir rəqəm deyim ki, məsələn, ölkənin 5-6% tərəvəz istehsalı miqyasında təkcə Ağdam Füzulidən tərəvəz həcmi ortaya çıxa biləcək. Yəni belə ümumi kontrol budur və biz təbii ki, meyvə və üzüm bağlarını bərpa eləyəndən sonra o bizim ixrac potensialımıza katkısı olacaq. Yəni xüsusilə meyvə, üzüm bağlarının bərpası olan emanı bizim ixrac potensialımıza təsir göstərəcək. Ət, süd məhsulları, taxıl məhsulları isə bizim idxalımızın əvəz olunması, yəni idxal elədiyimiz məhsulların idxalının azaldılması, əvəz olunması baxımından rol oynayacaq. Yəni ümumən kənd təsərrüfatını bu ərazilərdə biz bərpa elədikdən sonra indi təbii ki, zaman-zaman bu göstəricilər dəqiqləşdiriləcək. Biz torpaqlarımızı tam orada ölçülərini götürəndən sonra bu göstəriciləri dəqiqləşdirəcəyik. Amma biz Aqrar Tədqiqatlar Mərkəzi bir ilkin hesablama aparmışıq ki, bu ərazilərimizə kənd təsərrüfatı tam bərpa olunandan sonra bu haradasa bizim indiki kənd təsərrüfatımızın 8%-dən daha çox həcmdə bizə bir qatqı verəcək. Təbii ki, bu ilkin biz proqnozlaşdırma bazasını yaratmışıq. Bu torpaqlara qayıtdıqca, orada onların ölçüləri dəqiqləşdirildikdən sonra, təsərrüfat istiqamətləri daha dəqiqləşdiriləndən sonra bu göstərici dəyişə bilər. Ancaq yəqin ki, bu göstərici daha çox artıma doğru dəyişəcək, azalmaya doğru dəyişməsini gözləməyən. Yəni, o ərazinin potensialı bundan ibarətdir. Bizim kənd təsərrüfatımız üçün ümumi dəyəri, kənd iqtisadi qiymətləndirmə eləsək bundan ibarətdir. Əslində qalsa gözəl perspektivlər belə gözüm qarşısında canlanır dizinə qalsa və mənə maraqlıdır. Konkret olaraq fermerlər üçün hansısa bir planlar, perspektivlər nəzərdə tutulur. Bəlli məsələdir ki, faktiki 27-28 il istifadə olunmamış torpağa gəlmək və orada işləməyə başlamaq çətindir. Bunun su, kanal sistemi var, ən minimumun götürəb, hətta minalardan təmizlənməsi. Bu ayrıca işdir, amma hər halda. Digər tərəfdən orada yenidən bütün kənd təsərrüfatı infrastrukturunun sıfırdan tamamilə doğru. Siz əsasən sadaladığınız məsələlər elə bu metodologiyanı müəyyənləşdirir, metodoloji çərçivəni formalaşdırıcı. Həqiqətən də biz araşdırma apardıq ki, bu post-konflikt zonalarında kənd təsərrüfatının bərpası istiqamətləri nədir? Təqribən sadaladığınız məsələlər çıxırdı ki, bunlar dağıldığına görə bunlar bərpa olunmalıdır. Və şübhəsiz ki, orada qısa müddət ərzində dövlət orada suvarma, torpaqların bərpa prosesi birinci başa çatdırılacaq. Minalardan təmizlənmə, torpaqları yararlı hala gətirmə, suvarma sistemlərini qurma, biz ki, orada mülki infrastrukturun hamısı dağılıb. Amma xoşbəxtlikdən o zonalar bizim ən yaxşı su resursları olan regionlarımız deyə orada suvarma infrastrukturunu qurmaq üçün də yaxşı bazalarımız var. Bunlar bərpa olandan sonra əsas məsələlərdən bir də biz dedik, torpağın islahatları artıq aparılır.
Ondan sonra bərpa olunan məsələlərdən biri, bu torpaqla bağlı məsələlər artıq bərpa olunub, insanlar oraya məskunlaşdıqca, mən sizə əminliklə deyirəm, yəni Kənd Təsərrüfatı Nazirliyi olaraq, orada insanlar oraya artıq məskunlaşma prosesində yoxunu köçdüksə, torpaqdan istifadəyə başladıqca, onlar kənd təsərrüfatı texnikalarını, toxumlarla, gübrələrlə, pestislərlə, təchizat sistemini paralel görəcəklər. Yəni, bunu artıq nə cür, bunu qurmaqdan ötürü ehtiyaclar nə qədərdir, texnikaya falanla, bunun artıq planlaşması aparılıb. Yəni, tam olaraq, yenə deyirəm, insanlar artıq torpaqlara məskunlaşma köç etdikcə, böyük qayıdış prosesi başladıqca, torpağa doğru ilk addım attıqda bütün təchizat sistemi orada olmuş olacaq. Texnikası, gübrəsi, toxumu, pestisidir. Bu məsələ ilə bağlı artıq demək olar ki, bütün hesablamalar başa çatıb, planlar hazırdır. Ondan başqa, təbii ki, o dedik ki, biz mülki infrastruktur tamamilə dağılıb, fermalar yoxdur. Ondan sonra insanların artıq o fermaları bərpa eləməsi, o fermaları da təsərrüfatları heyvanlarla təmin eləməsi ilə bağlı. Müvafiq mexanizmlər formalaşdırılacaq, bundan bağlı müzakirələr aparılır. Şübhəsiz ki, orada təsərrüfat yaranandan sonra orada onların tədarüş sistemləri formalaşdırılmalıdır. Bu, o tərəfdən orada emal sənayesi artıq formalaşmaq perspektivi var. Xüsusilə süd emalı sənayesi, üzüm emalı sənayesi, taxılın ilkin emalı sənayesləri daha çox spesifik olacaq o region üçün. Bütün bunların hamısından bağlı. Yəni, digər tərəfdən biz bilirik ki, ümumiyyətlə, ölkəmizin digər regionlarında kənd təsərrüfatına müvafiq dövlət dəftər mexanizmləri var müxtəlif formatlarda. Yəni, bu da müzakirə mövzusudur ki, bu regionlar üçün bu dövlət dəstəyi mexanizmlərində hansısa spesifik əmsallarmı və ya əlavə bir spesifik dəstək mexanizmlərimi olacaqmı? Bu məsələlər də müzakirə olunur. Təbii ki, ehtiyac olduğu sürəcə bunun hamısından bağlı dövlətin, hökumətin qərarı olacaq və bunlar hamısı zaman-zaman insanlara elan olunacaq, bildiriləcək, o mexanizmlər bildiriləcək. Sadəcə olaraq, yəni biz onu dedik ki, əkin bütün üçün olan bütün təchizat dərhal qurulacaq. Bunun artıq müzakirə mərhələsini bitirib planlaşdırması başa çatdırılıb. Ən çox xoşuma gələn məqam odur ki, dərhal qurulacaq, çünki fermerin ən vacib odur. Mən minnətdaram Firdovs mən. Çox sağ olun, uğurlar. Təşəkkür edirəm. Qarabağda həqiqətən də işləmək üçün çox böyük perspektivlər var. 2-3 dəfə torpaqlar işğalın azad olunan sonra getdim və belə gözücə hətta baxanda belə vəziyyətin nə yerdə olduğunu orada görürdüm. İnsan həqiqətən də Qarabağda fermer olmaq istəyir. Bu çox gözəl bir şansdır. Ən əsası biz gedib orada öz torpağımıza mütləq və mütləq sahib çıxmalıyıq. Salamat qalın, əsası odur.